Salam uşaqlar, bizim bugünkü dərsimiz insanın həyat tərzi mövzusunda olacaqdır. İnsanın adət etdiyi qidalanma, istirahət, əmək və bu kimi digər gündəlik vərdiş etdiyi fəaliyyət onun həyat tərzi adlanır. Uşaqlar, insanın həyat tərzi sağlam olmazsa, o heç vaxt öz sağlamlığını da qoruya bilməz. Bunun üçün insan bir sıra gigiyenik qaydalara əməl etməli, öz sağlamlığının qeydinə qalmalıdır. Əgər bu qaydalara əməl edilməzsə, bu insanın sağlamlığı üçün böyük təhlükə yaradır. İnsanın öz sağlamlığına zərər vuran fəaliyyətinə zərərli vərdişlər deyilir. Məhz bu zərərli vərdişlər insanın normal şəxsiyyət kimi formalaşmasının qarşısını alır. Zərərli vərdişlərə siqaret çəkmək, spirtli içkilər içmək, narkotik maddələr qəbul etmək kimi amillər aiddir. Uşaqlar, siqaretin tərkibində 200-dən çox zəhərli maddə var. Sxemdən gördüyünüz kimi kadmium, dəm qazı, heksamin, qətran, nikotin, metanol və digər sinil turşusu və digər zəhərli maddələr var ki, bütün bu maddələr insan bədənində onun sağlamlığında böyük fəsadlar törədir. Və sual oluna bilər, bu qədər zərərli maddənin siqaretin tərkibində olduğunu bilə-bilə, siqaret çəkmənin bu qədər geniş miqyas almasına səbəb nədir? Bunun əsas səbəbi, uşaqlar, siqaretin tərkibində olan nikotin sinir sisteminə oyandırıcı təsir göstərir və bu da insanda yanlış aldadıcı zövq verici hissiyat yaradır. Həmin bu yanlış zövq verici hissiyat insanın siqaretdən asılılığını artırır, yəni ondan asılı vəziyyətə salır. Siqaret insanın orqanizmində müxtəlif fəsadlara səbəb olur. İlk növbədə ağızda dad reseptorları sıradan çıxır, ağzın və qida borusunun seliklik qişası zədələnir. Eyni zamanda daim siqaret çəkən insanlarda mədədə qastrit, xora, hətta xərçəngə, yəni gedib çıxarda bilir bu. Yadda saxlayırsınız ki, insanda siqaretin təsiri altında qan damarları uzun müddət daralmış vəziyyətdə olduğu üçün orqanlara qan getmir və hüceyrələrin qidalanması prosesi pozulur. Məsələn, baş beyində gördüyünüz kimi damarların daralması nəticəsində siqaretin tərkibində olan nikotin təsirindən məhz qan dövranı pozulur və bu da yaddaşın zəifləməsi, güclü baş ağrıları, halsızlığın yaranmasına gətirib çıxardı. Traxeya nəfəs borusunda seyhiq işinin iltihabı, ürəkdə damarların daralması nəticəsində ürək miyokardının, yəni miyokardının infarktına gətirib çıxarda bilir. Ümumiyyətlə, uşaqlar, insan orqanizminə ziyan vuran amillərdən biri də spirtli içkilərdir. Spirtli içkilər insanın həzm sisteminə düşəndə onlar orqanizmdə olan fermentlərlə reaksiya verir və bir sıra parçalamaya məruz qalaraq insan orqanizmində bir sıra zərərli maddələr əmələ gətirir. Ən çox spirtli içkilərin təsirinə məruz qalan həzm orqanlarıdır. Məsələn, spirtli içkilər mədəyə düşdükdə həmin spirtli içkinin tərkibində olan kimyəvi maddələr mədə şirəsinin intensiv ifraz olunmasına səbəb olur və bu da biz bildiyimiz kimi mədə şirəsinin tərkibində xlorid turşusu var və mədə divarının seyhlik qişasının yandırılmasına gətirib çıxardır ki, nəticədə bu proses uzun müddət davam edərsə, mədənin qastritinə, mədə yarasına, mədə xorasına və son nəticə etibarilə mədə xərçənginin yaranmasına gətirib çıxardır. Spirtli içkilərin ən çox təsir göstərdiyi orqanlardan biri də qaraciyərdir. Bildiyimiz kimi, orqanizmə daxil olan alkoqolun 98%-i qaraciyər tərəfindən zərərsizləşdirilir və bu zaman qaraciyər hüceyrələri özləri məhvə məruz qalırlar, yəni onlarda gedən maddələr mübadiləsi pozulmasının nəticəsində məhv olurlar və qaraciyər hüceyrələrinə yağ damcılarının toplanması nəticəsində qaraciyərin ölçücə böyüməsi və bildiyimiz kimi qaraciyər ən böyük xarici sekresiya vəsidir və o əsasən epitel toxumasından təşkil olunubdur və burada yağ damcılarının toplanması nəticəsində toxumanın birləşdirici toxuma ilə əvəz olunması, yəni prosesi getməyə başlayır və nəticədə alkoqol hepatiti yaranır. Əgər bu proses uzun müddət davam edərsə, nəticədə siroz, qaraciyərin sirozu və son nəticə itibarilə qaraciyər xərçənginə gətirib çıxardı. Spirtli içkilərin ən çox təsir göstərdiyi sistemlərdən biri də sinir sistemidir. Çünki biz bildiyimiz kimi spirtlər yağda, yağa bənzər maddələrdə yaxşı həll olurlar və bu cür yağa bənzər maddələr sinir toxumasının hüceyrələrində daha çox olduğu üçün spirtli içkilər qəbul edildikdə sinir hüceyrələrində onlar toplanmağa
başlayır və nəticədə sinir sistemində pozuluqlar yaranmasına gətirib çıxardır ki, bu da sinir sistemində beynin qişalarının zədələnməsinə gətirib çıxardır ki, uzun müddət əgər bu müalicə olunmazsa, insanda ağ əllər əsməyə başlayır və ağ isitmə adlanan xəstəliyin yaranmasına yəni səbəb olur. Uşaqlar, gəlin indi spirtli içkilərin mədəyə və qaraciyərə necə təsir etdiyini əyani şəkildə videorolikdə baxaq. Deməli, uşaqlar, spirtli içkilər insanın mədəsinə düşdükdə ilk növbədə o mədənin mədə vəzlərini hədsiz qıcıqlandırır və bu hədsiz çox mədə şirəsinin ifrazına səbəb olur ki, mədə şirəsində olan fermentlər bu spirtlə reaksiyaya girərək artıq mədənin zəhərli maddələri əmələ gətirir və bu zaman mədə hüceyrələri özü-özünü həzm etməyə başlayır. Nəticədə həzm prosesi çürümə prosesi ilə əvəz olunur və son nəticə etibarilə mədə qasriti, mədə xorası və nəticədə də mədənin xərçənginə gətirib çıxarda bilər. Gəlin də baxağın, qaraciyərin özündə spirtli içkilər hansı dəyişikliyə səbəb olur? Deməli, qaraciyərə düşmüş spirt qaraciyər hüceyrələrini dağıtmağa başlayır. Artıq qeyd etdiyim kimi qaraciyər hüceyrələrində yağ toplanmağa başlayır və qaraciyərin ölçüsü böyüməyə başlayır və nəticə etibarilə fikir verin, əvvəlcə qaraciyərdə hepatitin yaranmasına, sonra qaraciyərin sirrozuna və son nəticə etibarilə isə qaraciyərdə xərçəngin yaranmasına səbəb olur. Uşaqlar, insan orqanizminə mənfi təsir göstərir. Zərərli vərdişlərdən biri də narkotik maddələrdir. Narkotik maddələr həm bitki mənşəli ola bilər, həm də dərman preparatları ola bilər. Narkotik maddələr insanda həm fiziki, həm də psixi asıllıq yaradır özündən və bu təbii ki, bu maddələrin tərkibində olan müxtəlif zərərli maddələr insan sağlamına böyük ziyan verir. Onlarda qəddarlıq hissi oyadır, onlarda kəm ağıllığa gətirib çıxardır və onlar həm psixi, həm də fiziki cəhətdən narkotik maddələrdən asılı vəziyyətə düşürlər. Məhz bu cür maddələri qəbul edən insanların dərisi torpaq rəngi alır və dəridə çoxlu qırışlar, büküşlər yaranmağa başlayır az bir dövr ərzində. Bir daha qeyd edirik ki, uşaqlar, insanın sağlam olması üçün bu cür zərərli vərdişlərdən uzaq durmaq lazımdır. Hər kəsin sağlamlığı onun öz əlindədir. Bu cür vərdişlərdən uzaq durmaq insan sağlamlığının da qorunmasına xidmət edir. Növbəti mövzumuz isə bizim reproduktiv sağlamlıq mövzusu olacaq. Uşaqlar, ailə qurmaq, sağlam uşaq dünyaya gətirmək və eyni zamanda tam formalaşmış keyfiyyətə malik şəxsiyyət tərbiyə etmək hər iki valideyindən məsuliyyət tələb edir. Və bütün bunlar məhz bu səbəbdən reproduktiv sağlamlıq probleminin son dövrlə daha çox diqqət mərkəzində olmasını tələb edir. Ümumiyyətlə, reproduktiv sağlamlıq nə deməkdir? Bu, cinsiyyət orqanlarının cinsiyyət sistemində olan proseslərin sağlamlığından gedir. Çünki biz bilirik ki, insanın həm fiziki, həm də psixi cəhətdən formalaşması hələ ana bətnində olarkən başlayır və doğulduqdan sonra da, yəni post-embrional dövrdə də artıq xarici mühitin təsiri altında bu proseslər davam edir. Uşaqlar, təbii ki, zərərli vərdişlər, yəni artıq qeyd elədik spirtli içkilər, narkotik maddələr və siqaret, bunlar da reproduktiv sağlamlığa, yəni çoxalma orqanlarına mənfi təsir göstərir. Bu cür zərərli vərdişə aldə olan hamilə qadında bütün proseslər, yəni bədəndə pozulduğu üçün dölüm formalaşmasında problemlər yaranır və bu cür anada yəni doğulmuş övlad həm əqli cəhətdən, həm də fiziki cəhətdən geri qalırlar. Onu demək kifayətdir ki, siqaretin tərkibində olan nikotin qeyd elədik ki, damarları daraldır və bu zaman hamilə qadında olan plasentadakı damarlar daralır və dölə qanın çatdırılması zəifləyir və döl normal miqdarda qida almadığı üçün onun doğulanda çəkisi zəif olur, cılız olur, yəni çox zəif bir uşağın doğulmasına səbəb olur. Reproduktiv sağlamlıq üçün infeksion xəstəliklər də yəni əsas rol oynayır. Biz bilirik ki, cinsiyyət yolu ilə keçən xəstəliklərə biz zöhrəvi xəstəliklər deyirik və bu cür xəstəliklərə qarşı insanda heç vaxt immunitet yaranmır. Əgər bu çoxalma sistemində olan infeksion xəstəliklər vaxtında müalicə olunmazsa, bu sonsuzluğa da gətirib çıxarda bilər.
Bəs reproduktiv sağlamlığın və sağlam həyat tərzinin əsas şərtləri nədir? Təbii ki, düzgün qidalanma, idmanla məşğul olmaq, düzgün qida normalarını əməl etmək. Qida normaları dedikdə uşaqlar, bu həm insanın yaşından asılı ola bilər, həm onun vəziyyətindən, funksional vəziyyətindən asılı ola bilərək dəyişə bilər bu qida normaları. Və qida normaları qədərində, normasında qəbul edilməzsə, bu insanda bir sıra fəsadların yaranmasına gətirib çıxarda bilir. Məsələn, həddən çox karbohidrat, yəni şəkər qəbul etmək, yağ qəbul etmək insanda ateroskleroz, şəkərli diabet, hipertoniya kimi xəstəliklərin yaranmasına gətirib çıxardır. Uşaqlar, orqanizmin sağlam olması üçün mütləq sağlam həyat tərzi keçirtmək lazımdır. Uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ev tapşırığını qeyd etməyi unutmayın. Sağ olun, gələn görüşlərə qədər. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu mürəkkəb efirlər, karbohidratlar, zülallar, iri molekullu birləşmələrdir. Karbon turşuları və spirtdən əmələ gələn üzvi birləşmələrə mürəkkəb efirlər deyilir. Məsələn, sirkə turşusu ilə etil spirti arasında qarşılıqlı təsir zamanı etil asetat efiri və yaxud asetat turşusunun etil efiri əmələ gəlir. Bu, mürəkkəb efirdir. Mürəkkəb efirlərin ümumi formulu RCOOR1 ilə işarə olunur. Bir əsaslı karbon turşularının kiçik molekul kütləli mürəkkəb efirləri suda yaxşı həll olur, sudan yüngüldürlər, uçucu mayedirlər, həm də çox gözəl iyə malikdirlər. Yəni, çiçəklərdə, meyvələrdə olan o xoş ətirlər onların tərkibində olan mürəkkəb efirlərdir. Məsələn, sirkə turşusunun izoamil efiri armud iyi verir, metil butanoat alma iyi verir, etil butanoat ananas iyi, izobutil farmiyat muruq iyi, amil asetat banan iyi, metil fenil asetat bal iyi verir. Mürəkkəb efirlərdən həllici kimi istifadə olunur, müxtəlif meyvə essensiyaları hazırlanır ki, onlardan da meyvə şirələrində, sərinləşdirici içkilər hazırlanmasında, qənnadı məmulatlarının hazırlanmasında istifadə olunur. Eyni zamanda ətriyyatda kosmetik məhsulların hazırlanmasında istifadə olunur. Ona görə heç də düşünməyin ki, istəyiniz içkilər müxtəlif iylərə malikdirlər, onların tərkibində meyvə şirələri var. Xeyr, onların tərkibində bəzən ximikatlar olur. Yağlar. Yağlar qliserin ali karbon turşularının mürəkkəb efiridir. Onlara trigliseridlər də deyilir. İlk dəfə stearin trigliseridi 1854-cü ildə fransız kimyasçısı Berthelot sintez etmişdir. Üç atomlu spirt gliserindən hidrogen ionları ayrılır, ali karbon turşularından hidroksil ionları ayrılır və bu zaman mürəkkəb efir tərkibli trigliserid və su əmələ gəlir. Mürəkkəb efirlər hidroliz etdikdə üç atomlu spirt gliserinə və ali karbon turşularına ayrılır. Deməli, heyvan mənşəli yağların, məsələn, piylərin tərkibində əsasən doymuş ali karbon turşularının trigliseridləri olur. Məsələn, bu palmitin turşusudur, stearin turşusudur və s. Lakin bitki mənşəli yağların tərkibində doymamış ali karbon turşuları olein, linol, linolen və s. olur. Heyvan mənşəli yağlar bərk halda olur, bitki mənşəli yağlar isə maye şəklində olur. Deməli, biz yağları qəbul etdikdə o zaman 12 barmaq bağırsada lipaza fermentinin təsiri ilə onda trigliseridlər hidroliz olunur, gliserin və ali karbon turşularına çevrilir. Bu şəkildə nazik bağırsağın divarlarından qana sorulur və müvafiq toxumalara çatdırılır. Trigliseridlərdən gliserin və ali karbon turşularının alınmasında istifadə olunur. Ancaq trigliseridlərin üzərinə qələvi ilə təsir etdikdə onda gliserin və ali karbon turşularının natrium duzu və yaxud kalium duzu alına bilər ki, onlar da sabunun tərkibidir. Bu reaksiya sabunlaşma reaksiyası deyilir. Sabun və digər yuyucu maddələr. Sabun ali karbon turşularının, yəni karbon 10-dan yuxarı 20-yə qədər olan karbon turşularının natrium və kalium duzlarıdır. Əvvəllər sabunu piylərin və hidrogenləşmiş maye yağlardan alırdılarsa, indi
neftin tərkibində olan parafinlərin oksidləşməsindən alırlar. Məsələn, karbon 36, hidrogen 74-ün oksidləşməsindən stearin turşusu alınır. Onun kalium hidroksid və kalium karbonatla qarşılıqlı təsirindən kalium stearat tuzu alınır. Bu, maye hesabının tərkibidir. Lakin stearin turşusunun natrium karbonat, natrium hidroksidlə qarşılıqlı təsirindən natrium stearat alınır. Bu, bərk sabunun tərkibidir. Sabunun ümumi formulu bu şəkildə göstərilir. Lakin sabun cod suda yuyuculuq qabiliyyətini itirir. Çünki cod suda kalsium və magnezium ionları natriumun və yaxud kaliumun yerinə daxil olduqda alınan birləşmələr suda həll olmur. Ona görə də nə qədər də sabunu sürtsəniz, orada köpük yaranmır. Onun üçün sintetik yuyucu vasitələrdən çox istifadə olunur. Ali spirtlərlə sülfat turşusunun turş mürəkkəb efirinin natrium və kalium duzundan ibarətdir. Bax, burada natriumun yerinə kalsium və magnezium daxil olduqda, onda alınan maddələr suda yaxşı həll olur. Ona görə də sintetik yuyucu vasitələr öz yuyuculuq qabiliyyətini çox suda itirmir. Karbohidratlar. Karbohidratlara sulu karbonlar da deyilir, şəkərlər də deyilir, sakaridlər də deyilir. Ümumi formulu karbonin su M şəklində yazılır. Burada N ilə M 4-ə bərabər və 4-dən böyük olur. Bunlar 3 yerə bölünür. Monosakaridlər, disakaridlər, polisakaridlər. Monosakaridlərin əsas nümayəndələri 5 karbonlu riboza, dezoksiriboza. Bunlar haqqında biologiya kursundan yəqin ki, məlumatınız var. 6 karbonlu nümayəndələr isə glikoza və fruktoza böyük əhəmiyyət kəsb edir. Gördüyünüz kimi, glikoza da, fruktoza da eyni kimyəvi tərkibə malikdir. Bunlar bir-birlərinin izomeridir, çünki quruluş fərqləri var. Glikoza üzümdə çox olur. Demək olar ki, üzümün şirəsi sırf glikozadan ibarətdir. Həmçinin balda, yetişmiş meyvə və gilə meyvələrdə olur. İnsan orqanizmində, əzələlərdə və qanın tərkibində 0.1% olur. Ondan çox olanda, onda insanlarda şəkər xəstəliyi əmələ gəlir. Glikoza təbiətdə fotosintez prosesi nəticəsində yaranır. Bitki yarpaqları ilə karbon qazını, köçləri ilə suyu udur. Günəş işığının təsiri və xlorofil təsiri ilə glikoza yaranır və oksigen əmələ gəlir. Fruktoza meyvə şəkəri adlanır. O, balın tərkibində 50%-ə qədər olur və glikozadan çox şirindir. Ona görə də bal çox şirindir. Glikozadan qanın konservləşdirilməsində, orqanizmi möhkəmləndirmək üçün malicə vasitəsi kimi, qənd nadı sənayesində, toxuculuq sənayesində C vitamininin alınmasında istifadə olunur. Disaxaridlərin əsas nümayəndəsi saxaroza, maltoza və laktozadır. Tərkibi karbon 12, hidrogen 22, oksigen 11-dir. Bu üç maddə bir-birinin izomeridir, çünki quruluş fərqləri var. Saxaroza sizin gündəlik yediyiniz şəkər, şəkər tozu. Laktoza isə süd şəkəri adlanır, südün tərkibində olur. Saxaroza hidroliz etdikdə, turş mühitdə 1 mol alfa glikoza və 1 mol beta fruktozaya çevrilir. Əsasən, şəkər qamışının tərkibində saxaroza 14-26%-dir, şəkər çoğundurunda 13-20%-dir. İmişlidə hazırda bizdə şəkər zavodu fəaliyyət göstərir, orada şəkəri şəkər çoğundurundan alırlar. Polisaxaridlər çoxlu sayda monosakaridlərin polikondensləşməsindən alınır. Onların nümayəndəsi nişasta və selülozadır. Nişasta alfa glikoza qalıqlarından ibarət karbon 6, hidrogen 10, oksigen 5 mötərizdən sonra eyni şəkildə tərkibə malikdir. Deməli, bu təbii polimerdir. Selüloza da bu tərkiblidir. Ancaq bunlar bir-birinin izomeri deyillər. Çünki burada N-in miqdarı çox fərqli olur. Selüloza molekul kütləsi nişastanın molekul kütləsindən çox olur. Deməli, təbiətdə fotosintez prosesi nəticəsində glikoza yaranır və bitki orqanizmində bu glikoza da sonra çevrilir nişastaya və su əmələ gəlir. Nişastadan qənd nadı məmulatları istehsalında istifadə olunan dextrin, sonra patka alınmasında, glikoza, etil spirtin alınmasında, tibbi məlhəmlər, dərman kapsullarının hazırlanmasında parçaları nişastalamaq üçün istifadə edilir. Selüloza beta-glikoza qalıqlarından ibarətdir. Bu əsasən oduncağın tərkibində olur. Oduncağın tərkibində 50%-ə qədər pambıq və süzgəc şahıslarının 98%-i selülozadan ibarətdir. Bitki hüceyrələrinin qılaflarını təşkil edir. Parça, kağız, etil spirtində və s. istifadə olunur. Yəni, 1 ton oduncaqdan 200 litrə qədər etil spirti alınır. Oduncaqdan alınan etil spirtinə hidrolis spirti deyilir. Və selülozanda
hidrolizinden beta glikoz alınır. Beta glikozun da kızdırılmasından etispirti almak mümkündür. Zülallar. Zülallar da təbii iri molekulu birləşmələrdir. Zülallar amin turşu molekullarının polikondensləşməsindən əmələ gəlir. Amin turşu nədir? Siz karbon turşularını tanıyırsınız. Onlarda karboksil qrupuna birləşən birinci karbondan hidrogenin bir amin qrupu ilə əvəz olunur. Məhz bu birinci karbon alfa karbon hesab olunur. Sonraki karbonlarda da bu mümkündür. Ancaq alfa amin turşuları zülallara əmələ gətirir. Deməli, 20-dən çox amin turşu qalıqlarının birləşməsindən zülallar əmələ gəlir. Lakin zülallar o biri polimerlərdən fərqi ondan ibarətdir ki, burada amin turşu qalıqları o hərflər ki, birləşib müxtəlif ardıcılıqla, müxtəlif sayda Azərbaycan dilində olan çoxlu sözləri əmələ gətirir. Bəs amin turşu qalıqları da bu tərzdə birləşərək çoxlu miqdarda zülalları əmələ gətirir. Ona görə zülalları sintez eləmək çox çətindir. Hormonlar da zülal təbiətlidir. İnsulin molekulu məhz 1954-cü ildə Sengerin laboratoriyasında alınandan sonra şəkər xəstəliklərinin müəyyən qədər müalicəsinə təsiri olmuşdur. Zülallar əmələ gələrkən amin turşu qalıqlarından, onda amin turşu qalıqları arasında peptid rabitəsi yaranır. CONH, buna peptid rabitəsi də, amid rabitəsi də deyirlər. Ona görə zülallara polipeptidlər də deyirlər. Zülallar 4 quruluşa malikdir. Birinci quruluşunda bu cür amin turşu qalıqları peptid rabitəsi ilə birləşir. İkinci quruluşunda müəyyən amin turşu qalıqlarından sonra NH və CO qrupları arasında hidrogen rabitəsi yaranır. Ona görə molekul belə spiralvari burulur. Deməli, ikinci quruluşda həm peptid rabitəsi, həm də hidrogen rabitəsi vardır. Lakin çoxlu belə spiralların aralarında disulfit körpüsü, duz körpüsü, efir körpüsü yarandığından onlar bu şəkildə yumaq şəklində bükülür. Sanki evinizdə olan o qızdırıcıların spiralları kimi, topalaşmış spirallarını oxşayırlar. Bax, bu üçüncülü quruluşdur. Bir neçə üçüncülü quruluş zülal molekullarının cazibə qüvvələrinin təsiri ilə bir yerdə olması dördüncü quruluşu əmələ gətirir. Məsələn, hemoqlobində 4 dənə üçüncülü quruluş belə bir yerdə olursa bu hemoqlobini əmələ gətirir. Bilirsiniz ki, hemoqlobin də toxmalara oksigen daşıyan maddədir. Əgər bunlardan biri belə çatışmasa, o öz funksiyasını yerinə yetirə bilmir. Zülalların əsas xarakterik xassələri onların hidrolizi, denaturasiyası və rəngli reaksiyalarıdır. Zülallar hidroliz etdikdə onda amin turşulara çevrilirlər. Bundan da bəzi amin turşularının alınmasında istifadə olunur. Zülalların denaturasiyası nədir? Zülalların müəyyən təsirlərdən ikincili və üçüncülü quruluşların bu cür dağılmasına zülalların denaturasiyası deyilir. Bu nəyin təsiri ilə baş verə bilir? Bu, radiasiya, yüksək temperatur, etispirtinin təsiri ilə müxtəlif ağır metalların duzlarının insanlar qəbul etdikdə o zaman yarana bilir. Məsələn, yumurta bişərsə, xörək hazırlayırıqsa, süt çürüyürsə, bütün bunlar hamısı denaturasiya hadisəsinə misaldır. Məsələn, insanın beyni başı harasa dəyirsə, beyin silkələnirsə, denaturasiya prosesi baş verə bilir. O zaman bəzən insan heç həyatının müəyyən hissələrini belə xatırlaya bilmir. Və yaxud qan daşınarsa, silkələnmə nəticəsində orada da denaturasiya baş verə bilir. Ona görə görürsünüz, ən çox qan köçürtmə ilə oradan insanlardan birindən alıb, dərhal digərinə köçürmək üçün istifadə edirlər. Qanın laxtalanması da denaturasiya prosesidir. Zülalların rəngli reaksiyaları, zülalların tərkibində peptid rabitəsini təyin etmək üçün biuret reaksiyasından, orada benzol həlqəli amin turşu qalıqlarını müəyyən etmək üçün ksantoprotein reaksiyasından istifadə olunur. Eyni zamanda orada kükürdün olmasını qələvi iştirakı ilə qurğuşun 2 asetatla qarşılıqlı təsirdən qurğuşun 2 sülfidin qara rəngli çöküntüsü alınması ilə təyin edirlər və zülalları yandıranda o quşların lələkləri yanarkən nə kimi iyi verirsə, elə bir iyi əmələ gəlir. Bunun yanında orada olan kükürdü təyin edirlər. Gəlin bu reaksiyaları izləyək. İndi biuret reaksiyasını aparacaq uşaqlar. Sınaq şüşəsinə bir qədər natrium hidroksid məhlulu tökülür. Ora mis 2 sülfat məhlulu əlavə olunur. Bu zaman gördüyünüz kimi mavi mis 2 hidroksiddən ibarət çöküntü əmələ gəldi. Ora zülal məhlulu tökdükdə onda
çöküntü həll olur və qırmızı bənövşə rəngli məhlul əmələ gəlir. Bu onu göstərir ki, orada peptid rabitəsi vardır. Məhlulu qızdırsaq, bu daha aydın müşahidə olunur. Gördüyünüz kimi məhlul qırmızı bənövşə rəngli oldu. İndi qısa toprotein reaksiyasına baxaq. Sınav şüyəsinə bir qədər zülal məhlulu tökürük və ora bir qədər nitrat turşusu əlavə edirik. Nitrat turşusu qatı nitrat turşusudur. Məhlulu qızdırırıq. Məhlulun rəngi sarıya dəyişir. Məhlulun sarı rəngi olması zülalın tərkibində benzol həlqəli amin turşu qalıqlarının olmasını göstərir. Çünki orada aromatik karbohidrogenlər nitrolaşır. Zülallar orqanizmin xarakterik əlamətlərini və funksiyalarını, boyatmanı, hərəkət, hissiyat orqanlarının fəaliyyətini, immuniteti və s. tənzimləyir. Zülallardan təbii liflər, yun, dəri, plastik kütlələr və yapışqan şəklində istifadə olunur. İri molekullu birləşmələr, bunlara polimerlər deyirlər. Molekulları çoxlu sayda təkrarlanan atomlar qrupundan ibarət olan maddələrə polimerlər və ya iri molekullu birləşmələr deyilir. İri molekullu birləşmələr plastik kütlələr, kauçuklar və liflər hesab olunur. Gəlin, baxaq, bu etilen polimerləşəndə polietilen alınır. Burada pirabitə qırılır, qollar açılır və çoxlu sayda, bax, bu cür bir quruluş həlqəsinin təkrarlanmasından, yəni en sayda təkrarlanmasından iri molekullu birləşmə polietilen əmələ gəlir. Burada başlanğıc götürdüyümüz maddə monomer hesab olunur, bu polimer hesab olunur və N isə polimerləşmə dərəcəsi hesab olunur. Molekul kütləsi çox böyük olur. Polimerin molekul kütləsini hesablamaq üçün həmən monomerin nisbi molekul kütləsini polimerləşmə dərəcəsinə vururuq. Polimerlər iki yolla alınır. Polimerləşmə, bir də polikondensləşmə reaksiyaları ilə. Polimerləşmə reaksiyaları ilə alınan polimerlər, plastik kütlələr, polipropilen, polivinil xlorid, polistirol, eyni zamanda teflon, bunlar polimerləşmə reaksiyaları ilə alınır. Polikondensləşmə reaksiyasında iri molekullu birləşmə ilə yanaşı kiçik molekullu maddələr də əmələ gəlir, məsələn, su molekulu əmələ gəlir. Bunlardan biri fenolla formaldehidin polikondensləşmə məhsulu olan fenol formaldehidin alınmasıdır. Eyni zamanda öyrəndiyiniz selüloza, nişasta da polikondensləşmə yolu ilə əmələ gəlir. Həmçinin zülallar polikondensləşmə yolu ilə əmələ gəlir. İri molekullu birləşmələr quruluşuna görə xətti, şaxəli və torvari olur. Xətti quruluşlu olanlar aşağı təzyiqli polietilen, selüloza, liflər, kauçuklar, polistirol və s. Şaxəli quruluşa malik olanlar yüksək təzyiqli polietilen, glikogen, torvari, rezin, fenol formaldehid qatranı və s. Liflər, liflər əyrilmək, toxunmaq qabiliyyətinə malik, saplar şəklində dartıla bilən təbii və sintetik polimerlərə bölünür. Deməli, liflər təbii, bir də kimyəvi liflər olur. Təbii liflərə bitki mənşəli pambıq, kətan, heyvan mənşəli yun, ipək aiddir. Kimyəvi liflər süni və sintetik olur. Süni liflər viskos və asetat lifləridir. Sintetik liflər lafsan, kapron, neylon, enant, burada onların şəkilləri verilibdir. Sağlamlıq üçün ən vacibi təbii liflərdən hazırlanan paltarlar geyməkdir. Dərsimiz bu qədər. Sağ olun, sağlıqla qalın. Hi dear friends, yes, we are again together and our today's lesson about some interesting facts of English language. Now we are going to discuss really so interesting facts about English language, and I hope we will be together till the end. And now let's go to discuss this topic. Okay, my dear friends, first of all I want to talk about the exceptions of this language and some kind of interesting facts about this language, and it will be so interesting for you. This text, this information is from your book, but I want to read and analyze it with you in order to make it easier for you to, for understanding, and let's begin.
Some facts about the English language. Okay, there were only 30,000 words in Old English. Modern English had the largest vocabulary in the world, more than 600,000 words in it. There are about 60,000 words in common use. About 450 and 500 words are added to the English vocabulary every year. 70% of the English vocabulary are loan words, and only 30% of the words are native. There are words from 120 languages in English, including Russian. The most frequently used words in written English are the, of, and, to, a, in, that, is, I, it, for, and as. Okay, what does it mean? It means that these words, especially frequently used in any speech in for every person while talking, while speaking. The most frequently used word in conversation is I. Yes, the commonest letter is E. More words begin with the letter S than any other. The most overworked word in English is the word set. It has 126 verbal uses and 58 noun uses. The newest letter added to the English alphabet are J and V, which are of post-Shakespearean use. The largest English language dictionary is the 20-volume Oxford English Dictionary with 21,728 pages. The commonest English name is Smith. There are about 80,000 people called Smiths in England and Wales, and about 1,700,000 in the USA. Okay, I think it's really so interesting information. Even when I'm reading, it was so interesting to me also. And these facts is necessary for you to remember. What we have learned? We have learned that the frequently used words are the, of, and to, in, that, is, it, for, and especially we always use in our conversation I, the word pronoun I. Yes, most frequently used letter is E. More words begin with the letter S. Yes, this is so interesting. And also the newly added letters is J and R, J and V. Okay, my dears, let's pay attention to these slogans. English is the language of the air. How can we paraphrase it? How can we understand it? It means pilots from various countries should speak in the same language, and it can be just English. The second slogan, the shortest, oldest, and most commonly used word is I. As we have already learned with you that I really is so frequently used word in our speech, I mean in speaking English. A new word is added to the dictionary every 2 hours. What does it mean? It means that English dictionary, English word stock is so rich and it's renewed every time. Okay, my dears, let's go to the next section. This section will be about idioms. We have talked about idioms in our previous lesson, and I want to go on this topic as I know that knowing idioms is necessary for our speech if we want to learn any foreign language. So we should first of all enrich word stock, no matter if it's idioms, phrasal verbs, proverbs, but we should learn by heart in order to enrich our speaking skill. Now, what's an idiom? I again want to repeat, but we have already passed it in our previous lesson, but still I want to repeat that idiom is a group of words with a meaning that is different from the individual words. Sometimes the meaning is easy to understand, but sometimes it's really so difficult to understand from the reading it. For example, butterfly. Butterflies in my stomach. What does it mean? If I say butterflies in my, if I use this idiom in my speech, it means I am feeling nervous. Once in a blue moon, it means so rarely. Come clean, it means to confess, to admit wrongdoing. Come clean. Face the music. Face the music, it means to accept judgment or punishment. Face the music, to accept judgment or punishment, yes.
All wet, what does it mean? Completely mistaken. You are all wet. It means you are completely mistaken and I don't agree with you. A cold day in July. Something that will never happen. A cold day in July, it means something that will never happen. Okay, my dears, I want you to learn these idioms. Take your notes, please, and please learn them by heart. And also, please make up sentences according to these idioms. Try to use these idioms in your speech while practicing, because it will help you to enrich your language, to make you to talk in English. That's why it's necessary. Follow my advice, please. Now, let's study some proverbs. Yes, as I have already mentioned that, in order to enrich our language, we should do what? We should learn idioms. Proverbs, by the way, summer holidays is coming and you are going to rest and you are going to say goodbye to schools. Now, but what should you do? You should learn proverbs, you should learn idioms. You shouldn't waste your time, because time is so priceless gift. That's why we shouldn't waste it. And so we should learn, we should read. And one of the advisable means for reading, ways for reading, is learning proverbs. Let's go. Still waters run deep. What does it mean? It means that said about a person who says little, but who might in fact know a lot. Still waters run deep. What I want you to do at home, by the way, besides learning these proverbs, learning these idioms, you should find equivalents for these proverbs in our own language, in Azerbaijan or in Russian language. It depends upon your section. Please find out the equivalents to these proverbs and send to my emails. I will check them up certainly. Now, it's no use crying over spilled milk. What does it mean? You shouldn't get upset or feel sorry about the things that has happened, which you cannot change or fix. You should keep moving forward instead of looking back at something bad which had already happened. So we should use, in this case, it's no use crying over spilled milk. Have you paid attention that? Here's given two long sentences for explanation, but just with one sentence, with one proverb, you can explain your thought, explain your opinion. He who hesitates is lost. What does it mean? It means that if you react too slowly to situation, especially urgent ones, you will die, get hit, lose a good opportunity, fail to make the grade. These are options, of course. You may die, for example, if you are in bad condition and you are not doing anything in these conditions, so you can die. Or if you are in not good level, you should work hard in order to achieve your aim. That's why if you don't do so you may fail to make the grade. In this case, we can use he who hesitates, it lost. Okay, my dears, now let's go. Never say never. This proverb is always used to say that you shouldn't say that you will never do something, because there is always a small possibility that you might do that. That's why don't say never. There is no smoke without fire, as you see the last proverb, and really today's proverb is so essential and is so good for our everyday usage, but that's why I advise you to learn them by heart. There is no smoke without fire means if unpleasant things are said about someone or something, there is probably a good reason for it. There is no smoke without fire. I want to repeat again that try to find out equivalents to these proverbs and send it to my emails. I will check them up and respond to you. Okay. Now let's go to our next section. I know that from your grammar section, especially when we are learning past simple and past participle, it's really difficult for you to learn irregular verbs. I know that students always face with this kind of difficulties, but I want to give you some tips for learning, for making easier learning these irregular verbs. Let's pay attention. Here are given three tips and I hope you will take your notes, because it will help you, I'm sure. Verbs with all three identical. For example, not for example, but I'm going to list these words. Bet,
bet, bet. Burst, burst, burst. Cost, cost, cost. Cut, cut, cut. Fit, fit, fit. Hurt, hurt, hurt. Let, let, let. Put, put, put. Quit, quit, quit. Set, set, set. Shut, shut, shut. Split, split, split. And these verbs you should learn by heart, and it's not difficult. First of all, you should take your notes about verbs with all three identical forms. Then you should learn them by heart, and it will be easy. The next tip, the second tip is verbs with identical present and past participle. Pay attention, in present come, in past participle also come. In present become, in past participle also become. Just it changes its form in past simple. Come, came, come. Become, became, become. Run, ran, run, you know. And try to learn them in this way, classifying for yourself and learning in this way. It will make your task easier. The third tip, verbs with identical past and past participle. Let's pay attention. What does it mean? Brought in past simple and brought in past participle. The forms are the structure are the same, form are the same. Kept, kept, slept, slept. What about present form? Bring, brought, brought. Keep, kept, kept. Slept, slept. Feel, felt, felt. Bleed, bled, bled. Lead, led, led. These verbs will be easy for you just if you will learn, if you learn in this way. So, my dears, it's time to say goodbye. But before saying goodbye, I want to remind you that you are going to have a rest and you are going to your summer holidays. Don't waste your time during summer holidays. Yes, of course, resting, playing, is good, but don't forget reading. Reading is so essential. If we want to prosper, if you want to grow, we should read, always read. And if reading makes us smarter, reading makes us intelligent, that's why always read. And also learn idioms, proverbs, phrasal verbs, all kinds of verbs in order to enrich your language skills, speaking skills, because speaking is so necessary, learning languages is so necessary for becoming a real one in this life. So today's reader, tomorrow's leader. Take care. Bye bye. Salam değerli şagirdler. Bugünkü coğrafya dersimiz Azerbaycan'ın iktisadi inkişafı tüstüsüz sənaye, yani turizmle bağlı olacak. Bu ders sayesinde siz təsərrüfat sahələrinin inkişafına təsir edən tarixi prosesləri izah edəcək, həm də ekoloji problemlərin həllində turizmin rolunu qiymətləndirməyi bacaracaqsınız. Hər bir ölkənin iqtisadi inkişafı müəyyən tarixi mərhələlərdən keçir. Təbii ki, Azərbaycanın da iqtisadi inkişafında müəyyən mərhələlər olmuşdur. Gəlin görək, Azərbaycanın iqtisadi inkişafında olan mərhələlər hansılardır və bu mərhələlərin xarakteri xüsusiyyətləri əsasən nələrdir? Azərbaycanın iqtisadi inkişafı 4 mərhələdən ibarət olmuşdur. Bu mərhələlərin hər birinin əhatə etdiyi dövr, təsərrüfat modeli, təsərrüfatın strukturu, ixrac olunan məhsul və xidmət növlərini gəlin ayrı-ayrılıqda təhlil edək. Birinci mərhələ əsasən 1900-cü ilə qədər olan dövrü əhatə edir. Təsərrüfatın modelinə görə isə ölkə aqrar ölkə idi. Təsərrüfatın strukturunda adından məlum olduğu kimi kənd təsərrüfatının yüngül və yeyinti sənayesinin payı üstün rola malik idi. İxrac olunan məhsullara isə yun, ipək parça, xalça və kürü aid idi. İkinci mərhələ isə 1900 və 1940-cı illəri əhatə edir. Bu dövr üçün təsərrüfat modelinə biz nəzər salsaq, Azərbaycan aqrar sənaye ölkəsi idi. Təsərrüfatın strukturunda neft hasilatı, neft mədən avadanlıqlarının istehsalı, kənd təsərrüfatı, yüngül və yeyinti sənayesi üstün rola malik idi. Bu mərhələdə ixrac olunan məhsulları isə neft maşın qayırması məhsulları və kənd təsərrüfatı məhsulları aid idi. Üçüncü mərhələ isə 1940 və 1990-cı illəri əhatə edir. Bu mərhələdə təsərrüfatın modelinə baxsaq, Azərbaycan sənaye aqrar ölkəsi idi. Təsərrüfatın strukturunda neft sənayesi, metallurgiya, kimya sənayesi, energetika sənayesi əsas rola malik idi. İxrac olunan məhsullara isə neft və neft məhsulları aid idi.
Dördüncü mərhələ isə 1900-cü ildən bugünə qədər davam edən mərhələdir. Bu dövrdə Azərbaycanın təsərrüfat modeli inteqrasiya olunmuş sənaye ölkəsi olmasını göstərir. Təsərrüfatın strukturunda neft-qaz sənayesi, ticaret, tikinti, nəqliyyat, turizm, kənd təsərrüfatı üstün rola malikdir. İxrac olunan məhsullara və göstərilən xidmətlərə neft-qaz xammalı və məhsulları, beynəlxalq yarış və oyun xidmətləri, turizm və s. aiddir. Azərbaycanın təsərrüfatının strukturunda daha çox gəlir gətirən sahələri isə gəlin bu diaqram üzərindən təhlil edək. Təsərrüfatın ümumi müasir strukturuna baxsaq görərik ki, təxminən 57% sənaye məhsullarından əldə olunan gəlirlərin payına düşür. Ticarət və xidmət sahələrindən təxminən 9%, tikintidən 8%, kənd təsərrüfatından 6%, nəqliyyatdan 5%, rabitə və informasiya texnologiyalarından 3% gəlir əldə olunur. Digər sahələr isə 12% paya malikdir. Ölkələrin təsərrüfat sahələrində xidmət sahələrinin payı yüksəldikcə, ölkələrin iqtisadi inkişafı da yüksəlir. Əhalinin həyat səviyyəsi bundan asılı olaraq daha yaxşı səviyyədə olur. Əhalinin həyat səviyyəsinin artması həmin ölkədə yaşayan əhalinin istirahətinə və dincəlməsinə böyük imkanlar yaradır. Bəs bu istirahət və dincəlməni təmin edən təsərrüfat sahəsi mövcuddurmu? Təbii ki var. Bu təsərrüfat sahəsi turizmdir. Turizm ətraf mühiti çirkləndirmədiyinə görə ona həm də tüstüsüz sənaye deyilir. Dünyanın iqtisadi mənzərəsində turizm kifayət qədər paya malikdir. Həyat səviyyəsinin yüksək olmasına görə bir sıra maraqlı statistik göstəricilər var. Biz bu xəritədə ölkələrin xoşbəxtlik göstəricilərini görürük. Digər qırmızı rəngdə göstərilmiş ölkələr isə əsasən bədbəxtlik göstəricilərinə görə müəyyən olunub. Ölkələrin xoşbəxtlik və bədbəxtlik göstəriciləri isə əhalinin həyat səviyyəsi və sosial-siyasi sabitliyə görə müəyyən olunur. Yer kürəsində mövcud olan turizm təsərrüfatlarının inkişafına təsir edən bir sıra amillər vardır. Gəlin bu amilləri nəzərdən keçirək. Siyasi və sosial sabitlik, güclü iqtisadiyyat, yüksək xidmət səviyyəsi, milli mənəvi dəyərlər və adət-ənənələr, zəngin təbii şərait ölkələrdə turizmin inkişafına təsir edən əsas amillərdən hesab olunur. Bu xəritədə isə biz yer kürəsində hər bir ölkədə əhalinin adam başına düşən turistlərin sayını görürük. Turistlərin adam başına düşən sayına görə xəritədən aydın olur ki, Avropa ölkələri xüsusilə fərqlənir. Turizmin inkişafı ölkədə bununla paralel bir neçə təsərrüfat sahəsinin də inkişafına səbəb olur. Gəlin o təsərrüfat sahələrini bu slaydda daha dəqiq təhlil edək. Nəqliyyat, qida, tikinti, incəsənət və mədəniyyət, kənd təsərrüfatı, qeyri-ənənəvi istehsal sahələri turizmin inkişafından bilavasitə asılıdır. Turizm inkişaf etdikcə, gördüyünüz bu təsərrüfat sahələri də paralel şəkildə inkişaf edir. Turizm təsərrüfatlarının isə bir neçə növü mövcuddur. Gəlin onları ayrı-ayrılıqda təhlil edək. Bu slaydda biz təbii ekoloji turizm nümunələrini görürük. Təbii ekoloji turizm insanların təbii ərazilərə səyahəti və həmin ərazilərdə istirahətini nəzərdə tutur. Və təbii şəkildə mövcud olan mənzərəli gözəl ərazilər insanlar tərəfindən daim ziyarət edilir. İkinci turizm növümüz dini turizmdir. Dini turizm isə insanların dini məbədlərə ziyarətini nəzərdə tutur. Üçüncü isə tarixi turizmdir. Adından məlum olduğu kimi tarixi tikililərə və obyektlərə insanların ziyarətini və səfərlərini nəzərdə tutur. Dördüncü turizm növü isə ticarət turizmidir. Müasir dövrdə geniş yayılmış turizm növünə aid olan şəkilləri isə siz bu slaydda daha yaxşı görürsünüz. Bugünə qədər mövcud olan turizm təsərrüfatları müxtəlif istiqamətlərə malik olmuşdur. Əvvəllər turizmin inkişafında dəniz, günəş və qumu əks etdirən SSS modeli əsas götürülürdüsə, indi isə milli adət-ənənələr, peyzaj, asudə vaxtı əks etdirən LLL əsas götürülür. Burada isə həmin sözlərin ingilis dilində olan ifadələri verilmişdir. Dəyərli şagirdlər, bu sizinlə bu tədris ili üçün sonuncu dərsimiz idi. Sizə yay buraxılış imtahanlarında uğurlar, eyni zamanda yay vaxtında xoş istirahətlər arzu edirəm. Diqqətinizə görə sağ olun.